Ona göre Ermenistan tarafından məsləhətim odur ki, burada manipülasiyalarla məşğul olmasın. Çünkü onların Azerbaycan əsas hissəsindən Naxçıvana gedən təklif etdiyi marşrut tamamilə yararsızdır və il boyu o marşruttan istifadə etmək mümkün olmayacaq. Çünkü orada hava şəraiti çox sərtdir və relyef də çox sərtdir. Ən düzgün variant Mehri üzərindəndir. Onsuz da Sovet vaxtında oradan dəmir yolu keçirdi və avtomobil yolu da tikilirdi. Həm dəmir yolu, həm avtomobil yolu oradan keçməlidir. Azərbaycandan Azərbaycana dediyim kimi heç bir yoxlama aparılmadan insanlar və yüklər keçməlidir. Əks təqdirdə Ermənistan əbədi dalan kimi qalacaq və əgər bax dediyim marşrut açılmasa, biz Ermənistanla heç bir başqa yerdə sərhədimizi açmaq fikrində deyilik və beləliklə onlar bundan yəni daha çox ziyan görəcəklər, nəinki xeyir.